Her vaktiniz hayırlı olsun. eBay Dropshipping Taliminin 2. bölümünde hoş gördük. Ümid edirəm ki, kartlarınızı hazırlamışsınız, çünkü bugün Pioneer hesabınızı açacağız. Deməli, əvvəlcə Google'a daxil olub axtarış sitesində Pioneer yazırıq. Sayta daxil olandan sonra sağ tərəf yuxarıdakı baş dəstəsinə basırıq və burada Online Seller seçirik, yəni online satıcı. Daha sonra burada bizdən Pioneer'ı nə üçün istifadə edəcəyimiz soruşur və biz də deyirik ki, beynəlxalq müştərilərdən pul qəbul eləmək üçün. Burada da gəlirimizi yazmalıyıq, 10.000 dollar və aşağını seçirik, amma təbii ki bu məlumatlar yalnız statistika üçün lazımdır. Ardınca registrasiya sözünü daxil oluruq və artıq hesabımızı açmağa başlaya bilərik. Fərdi hesab açmağa başlayandan sonra buradakı adımızı, soyadımızı və doğum tariximizi şəxsiyyət vəsiqəsindəki kimi yazmalıyıq. Daha sonra aşağıda yerləşən və bizə şəkil olaraq verdikləri kodu yazırıq və növbəti mərhələyə keçirik. Burada öz ünvanımızı və əlaqə nömrəmizi yazmalıyıq, bunu da yazanda təbii ki, yenə də şəxsiyyət vəsiqəsindəki ilə uyğun olmalıdır. Sonra nömrə yerinə nömrəmizi yazırıq və bizə kod gələcək, həmin kodu da daxil edib davam edirik. Əgər kod gəlməsə nömrəyə, oradakı call me sözünü, yəni mənə zəng elə sözünə basın, sizə zəng gələcək, daha sonra yenidən kod göndər sözünə basın, bu dəfə kod gələcək. Növbəti hissədə təhlükəsizlik məlumatlarını doldurmalıyıq, burada istifadəçi adımız təbii ki bizim mailimizdə eyni olacaq. Kod yazmalıyıq, güclü bir kod olmalıdır və burada göstərilən xüsusiyyətlərə uyğun olmalıdır, yəni 7 hərfdən ibarət minimum və içində latın hərfləri olan, üstəlik nömrələrdən, rəqəmlərdən istifadə olunan bir kod olmalıdır. Daha sonra təhlükəsizlik sualımız var, burada müxtəlif suallar var, məsəl üçün universitetiniz və yaxud ilk ev heyvanınızın adı. Buna da özümüzə uyğun bir şey seçirik və bunların hamısını qeyd edirik ki, daha sonra bunlar bizə lazım ola bilər. Məsələn, biz hesabımızı itirəndə və yaxud kodumuzu itirəndə bunlardan istifadə edib onu geri qaytara bilərik. Daha sonra burada şəxsi məlumatlar var. Burada ölkəmizi Azərbaycan seçirik, təbii ki, ID tip, buradan National Passport seçirik, yəni milli vəsiqəmizi, bu da şəxsi vəsiqəmiz deməkdir və buradakı ID nömrəsi yerinə şəxsi vəsiqəmizdəki FIN kodu doldururuq. Sonra yenə aşağıda şəkil kimi göstərilən kodu yazırıq və bunlar da yazandan sonra demək olar ki, hesabımız hazırdır. Ən son hissədə ödəmə məlumatlarımızı yazmalıyıq. Burada ilk növbədə diqqət edin ki, şəxsi hesab olsun, yəni biznes hesabı olmasın. Ölkə Azərbaycan, valyuta dollar və bank adına əgər U-kart almışsınızsa Unibank yazırsınız. İstifadəçi adınız hazır şəkildə yazılmış olur. Daha sonra isə Swift kodu və IBAN yazmalısınız. Bunların hamısı mənim sizə qeyd elədiyim, yəni ingilis dil rekvizitlərinin üstündə hazır şəkildə var. Həmin ingilis dil rekvizitlər olan vərəqin üstündəki bank adını, Swift kodu və yaxud IBAN-ı yazıb ora doldurursunuz. Bunları da doldurandan sonra bütün şərtlərlə razılaşıb növbəti hissəyə daxil oluruq. Bundan sonra biz hesabımıza giriş eləməliyik və giriş eləyəndə burada iki tərəfli doğrulamanı soruşur bizdən. Bunu hesaba giriş eləyəndə də eləyə bilərsiniz, daha sonra hesaba daxil olub onun içindən də eləyə bilərsiniz. Sizə necə asandı o şəkildə edin. Hesabımıza daxil olandan sonra yenə önümüzə təhlükəsizlik sualları çıxır və bu suallara istədiyiniz kimi cavablar verin. Daha sonra bunun şəklini çəkin və yaxud ekran şəklini çəkin. Bir yerdə saxlayın ki, bu təhlükəsizlik sualları bizə lazım ola bilər. Bunları təqdim edəndən sonra bizim mailimizə bir kod gəlməlidir. Daha sonra mailimizə daxil oluruq, həmin kodu bura doldururuq. Ardından isə hesabımıza daxil ola bilirik. Hesabımıza giriş edəndən sonra ayarlar hissəsinə daxil olub, burada dili özü istədiyimiz bir dilə çevirək. Mən türk dili eləyəcəm ki, hamı üçün rahat olsun. Daha sonra hesabımızda sol tərəfdə çoxlu menyular görmək mümkündür. Bunları hələ ki qarışdırmayaq. Ən əsası banklar və kartlar hissəsində öz kartımızı, yəni U-kartımızı və bank məlumatlarımızı görə bilərsiniz. Bunlar doğrudursa hər şey qaydasındadır. Ardınca ayarlara daxil oluruq və buradan doğrulama mərkəzi. Doğrulama mərkəzinə gələndən sonra hesab doğrulama hissəsi var. Burada adresimizi və öz kimliyimizi doğrulamalıyıq. Adres doğrulamaya gələndə burada hansı sənədi göndərəcəksiniz deyirsiniz. Biz burada bank sənədini, yəni aldığımız ingiliscə rekvizitin sənədini göndərəcəyik. Burada da faillərinizə daxil oluruq və həmin sənədin şəklini seçib göndəririk. Qeyd edeyim ki, şəkilləri çəkəndə elə edin ki, işıq normal şəkildə düşsün və yazılar oxunsun. Çünki yazılar nə qədər pis olsa və yaxud nə qədər qaranlıq olsa, onların bizi təsdiqləmə vaxtı bir o qədər gecikmiş olur. Daha sonra kimliyimizi doğrulamalıyıq. Burada nüfus cüzdanını seçirik. Yəni şəxsiyyət vəsiqəmiz və şəxsiyyət vəsiqəmizin arxa üzünü, ön üzünü şəkillərini aydın şəkildə seçib bunlara göndəririk. Burada tarix hissəsində göndərdiyimiz məlumatları, yəni sənədləri görmək mümkündür. Bizə qalansa onların bizim sənədləri
təsdiqləməsini gözləməkdir. Təbii ki, bu hissədə vaxt itirməyəcəyik, biz sənədləri gözləyənə qədər məhsullar tapacağıq və yaxud digər hesablarımızı açacağıq. Bunlar növbəti videonun mövzulardır. Hələlik bu video üçün bu qədər. Növbəti videoda görüşmək ümidi ilə sağ olun.